İlk rəqələrdən yaxşı oynamalı, topa nəzarət etməliyik. Bunun üçün lazımi keyfiyyətlərimiz var. Digər tərəfdən standart vəziyyətlər zamanı diqqətli olmalıyıq. Çox istəklilik, yaxşı hazırlaşmışıq. Komandada vəziyyət yaxşıdır. Bunun futbolcu dünya çempionatını seçmə mərhələsi çərçivəsində İrlanda yığmasını qəbul edəcək Azərbaycan millisinin baş məşqçisi Cəni Dibiyazi təşkil olunan mətbuat konfransında deyib. Mütəxəssis bildirib ki, yaxşı nəticə qazanmaq istəyirik. Təəssüf ki, zədəli futbolçularımız var. Bəzi oyunçular bizə kömək edə bilməyəcək. İmumi götürsək, komandamla razıyam. Rəqib FIFA-nın reytingində 50-ci olsa da, İrlandiyada yaxşı çıxış etmişdik. İrlandiyada itirdiyimiz 2 xalı bərpa etmək istəyirik. Bizim oyuncular bu ildən ölkə xaricinə çıxış etməyə başlayıblar. Bu, Azərbaycan futbolu üçün müsbət məqamdır. Amma cəmi 2-3 aydır orada oynayırlar. Bir ildən sonra ümumi vəziyyətə baxacaq. Mahir Əmirəlidən gol gözləyirəm. Çünki mənim rəhbərliyim altında fərqlənə bilməyib. Bundan əlavə, Araz Abdullayev daha da inkişaf edib. Məni yaxşı mənada təcrübələndirdi. Ona ümid bəsləmək olar, deyə Azərbaycan yığmasının baş məşqçisi bildirib. Millimizin futbolçusu Emin Mahmudov da bildirib ki, yığımada nəticə vermək üçün yaxşı oynamaq lazımdır. Millidə məsuliyyət daha çoxdur. Bu barədə danışmaq biraz çətindir. Sadəcə meydana çıxıb ən yaxşısını etməlisən. Alınsa, hamı sizi tərifləyəcək. Mahir Əmirəli bizi Polşada daha yaxşı təmsil edir. Görürlər ki, bizdən də yaxşı futbolçular çıxır. Həm Mahirin, həm də digər legionerlərin millidə də inamlı çıxış edəcəyinə inanıram. Xatırlatma üçün qeyd edək ki, bugün Bakı Olimpiya stadionunda oynanılacaq Azərbaycan-İrlandiya görüşü saat 20:00-da başlayacaq.